Salam dostlar. Deməli, qrupda çox adam mənə yazır ki, telefon vasitəsilə setə endirə bilmirəm. Bu videonu diqqətlə izləyin. Gördüyünüz kimi hal-hazırda bax bu setə endirəcəm. Drive Google. Və burada hər statusu paylaşanda zəhmət olmasa statusu axıra kimi oxuyun. Burada görürsüz bu set şifrəlidir. Yəni WinRAR şifrəsi yazmışam, qeyd eləmişəm. Şifrə də pianistset.com-dur. Çox adam şifrəni yazmır, deyir ki, set işləmir. İndi buna diqqət eləyin. Drive Google, yəni bu linkə daxil olduğum gördüyünüz kimi. Burada yazacaq aşıbka. Не удалось загрузить файл для предпросмотра. Bu deyir ki, fayla ön baxış üçün yəni xəta baş verdi. Bu, yəni boş şeydir, buna fikir verməyin. Burada yuxarıda görürsünüz ox işarəsi, aşağı ox işarəsi, setin adının qabağında yazılıb. Və bura klik edirsiniz, toxundunuz, belə bir pəncərə açılır. Burada setin həcmi göstərib, 164 MB və adını yazıbdır. Yenə yazır, не удалось проверить файл в наличии вирусов. Yəni buna da fikir verməyin, все равно скачать basırsınız. Yükləmə gedir. Bundan sonra belə bir icazə istəyə bilər telefonunuzun modelindən asılı olaraq. Accept deyirik. Və yükləmə gedir. Görürsünüz. Burada yükləmə gedir. Bu setin həcmi 165 MB-dir. 165 olandan sonra tamam olur. Ondan sonra bunu endirilmiş, yəni download papkasına girirsiniz. Oradan bu seti əldə edə bilirsiniz. Yəni bu qədər sadədir. Çox sağ olun.